Rusiya Dövlət Dumasının deputatı, ermənipərəst siyasətçi Konstantin Zatulin qalmaqallı açıqlama verib. Bu barədə Rusiya kütləvi informasiya vasitələri məlumat paylaşıb. Zatulin video körpü vasitəsilə keçirilən tədbir zamanı sülhməramlıların Qarabağa daimi əsasda gəldiyini söyləyib. Rusiya Dağlıq Qarabağa rəsmi olaraq 5 illik gəlsə də, düşünürəm ki, onlar həmişəlik gəliblər. Mən onu da düşünürəm ki, situasiya hazırda inkişaf etdiyi kimi qalsa, müəyyən müddət sonra Zəngəzurdakı Rusiya qüvvələrinin gücləndirilməsi baş verəcək. İnsanların Qarabağdan qaçmaması üçün vəziyyət bunu tələb edir. Ermənilərin öz tarixi torpaqlarında yaşaması bizim üçün vacibdir, deyə Zatulin əlavə edib.